Bütün Azərbaycan cəmiyyəti bir daha ona sübut oldu ki, Hacı Şahin həqiqətində dini cəmiyyətə, cəmiyyətdə ən ən nüfuzlu şəxsiyyətdir. Bunu israf etməyə lazımdır. Bu nə üçün biz paxıldıq eləyək? Dost onun üçün ağladı, düşmən də onun üçün ağladı. Heç Onla eyni əqidədə olmayan insanlar da ona rəhmət dedi və aktyor aktrisalarda belə bəlli oldu ki, hamısı heç namaz qılmasalar da bu kişinin söhbətlərinə qulaq asılmışlar. Həmin kişi hər evə girmişdi də, bir nemət idi. Bir nemət idi. Hər evdə varırdı. Hər uşaq indi Uşaqdan böyüyə qədər heç onun səsinə eşidəndə bir o məlahət ki var idi, o ruhaniyyət ki var idi, o ixtilas ki var idi onun o səsində, o səs gələn kimi insanlar olandır. Səsinin simasını görməyə kimi birlər kim danışır.